Yəni, eee, hər hansı bir şey haqqında xüsusi olaraq dəlil olmasına, yəni ehtiyac yoxdur. Ümumi olaraq dəlil gəlir və orada olan illə səbəblər, səbəblər varsa, deməli o hökmü alır. Belə baxanda, yəni sırf eee piva haqqında və ya araq haqqında ay ayə yoxdur eee ümumi gələş və ya xəmir haqqında məsələn ayədə gəlir ki innamal xamru vəl meysru vəl ansab vəl aznam rijsun amalish-şeytanin fəcə tanibuh hayətan xamr indi yani, tərcümə olaraq içki deyilir amma xamr eee birbaşa mənası örtən deməkdir xamr örtən deməkdir E, yəni nəyə görə xamr adlanır? İnsanın ağlının üstünü örtdiyinə görə. Hər hansı bir içki insanın ağlını itirirsə, yəni istəyə araq olsun, pi vəsu olsun, nərşəsi olsun, fərqi yoxdur. Deməli qayda olaraq e, əgər sayılması olsa çox şeylər sayılmalıdır, müxtəlif növ adlarla ola bilər. Amma ümumi qayda gəldiyi zaman Onun altına girən hər bir şeyə əhatə edir. İnnaməl xamru. Xamır xamara ərəblərinə örtmək, hətta baş yaylığına ximar deyilir. Qadınların baş yaylığına nəyə görə başı örtüyünə ximar. Xamır örtən, yəni insanın ağlını örtən hər bir şey deməli nədir? Haramdır. Araq pivəçi, şampan olsun və ya hər hansı bir şey, inərşəsi olsun, narkotik olsun. O insan ağlının üstünü örtürsə, çünki Allah Taala ağl nemətini verib, ağl nemətdir. Və insan isə o ağl nemətinin üstünü örtür. Yəni Allah Taala o nemətin üstünü örtən hər bir şeyi haram etmişdir, qadağan etmişdir. Və həmişə hədisdə də gəlir ki, Ə, e, hər bir müskir haram. Ma askana kəsir fə qəlil haram. Yəni bir şeyin çoxu sərxoş edərsə, onun azı da haramdır. Hər bir sərxoş edən e, artıq haramdır. Və həmçinin siqaret barəsində də qeyd elədik ki, yəni birinci çıxdığı zaman insanlar, yəni alimlər ixtilaf elədilər. Məkruddur, mubahdır və yaxud da haramdır. Və sonra artıq yeddi görüşlə haram olduğunu söylədilər və onun həm insanın özünə və həmçində başqasına zərərinin, o zərərinin olması sübuta yetib və eyni zamanda xəbis olması ə, ortaya çıxdığına görə xəbis şeylər də haramdır. Və Allah Taala Quranda da peyğəmbərin vəs vəsfi haqqında buyurur ki: "Və yuhillu lahu muttayyibati və yuhrimu alayhimul xaba'ith." Yəni o onlara pak şeyləri halallaşdırır, xebis şeyləri isə haramlaşdırır. Pak olanı halallaşdırır, xebisi haram. Demə bir şey xebis e, adlanırsa, xebisdirsə, murdardırsa, demə o nədir? O haram sayılır. Və bunun, yəni e, xebis olmasına bir dəlil olaraq da e, nədir? Dəlil olaraq Yəni insan, yəni siqaret çəkənlər deyək, iş yerlərində e, əgər icazə verilmirsə və çox vaxt harda çəkirlər? Ayaq yolunda çəkirlər. Deməli bu xəbiz şeydir ki, insan onu xəbiz yerdə şəkir. Hər hansı bir insan ac olanda ayaq yolunda çörək yeyirmi? Deməli çörək pak bir şeydir. Pak olan bir şeyi xəbiz yerdə yemir. Deməli açıq aydın ortaya çıxır ki, deməli siqaret nədir? Siqaret xəbistdir. Xəbistdirsə nədir? Haramdır.